Atam mayak gözətçisi olub. Anamsa kraliçə. Onlar heç vaxt rastlaşmalı deyildilər. Bir gün dünyalarımızı birləşdirə bilər. Sən bir buna bax, Artur balıqlarla danışır. Eləmə, dayanın, buraxın məni. Onlar məni mən elədi. Göyərtəyə keçə bilərəm? Səni axtarırdım. Ögey qardaşın kral Orm yerüstü dünyaya müharibə elan eləmək istəyir. Bu müharibəni dayandırmağın hər iki dünyanın xilası sənin bir kral kimi qanunu yerinə tutmağından keçir. Mən kral zad deyiləm. Giriş körpüsü köhnə dünyanın yadigarıdır. Evinə xoş gəlmişsən. Möhtəşəm! Qardaşım qurudan bura gəlib ki, taxtaca görə mənə meydan oxusun. Mən isə buna dal dağıtmaq deyirəm. Bura özümü layiq bildiyim üçün gəlməmişəm. Başqa seçimim olmadığına görə bura gəlmişəm. Yer yurdumu, sevdiyim insanları qorumaq üçün gəlmişəm. Sən də iki fərqli dünya birləşib. Düşünürsən ki, liderliyə layiq deyilsən. Amma məhz buna görə layiqsən. Lap əcəb oldu. Gör neçə müddətdə gizlənirik. Atlantidanı yenidən dirçəltmək vaxtı yetişib. Aquaman. Ey, nə edirsən? Gözlə, yox! Eləcə tullandı, paraşütsüz. Gərək beləsini tutub sevəsən.